أشهد أن لا إله إلا الله، أشهد أن لا إله إلا الله. 7. əsr, Ərəbistan. Məkkə şəhərinin yaxınlığındakı Hira dağı. Ramazan ayı. Muhammed Resulullah'a ilk surənin nazil olduğu gecə. Oxu. Yoxdan varlığı xəlq eləmiş Rəbbinin adı ilə oxu. O, insanı laxtalanmış qandan yaratdı. Oxu. Sənin Rəbbin ən böyük kərəm sahibidir. O Rəbbin ki, qələmlə yazmağı öyrətdi. O Rəbbin ki, insana bilmədiklərini öyrətdi. Xeyr, insan azğınlıq eləyər, özünün dövlətli olduğunu gördüyü üçün. Axı, sənin axır dönüşün Rəbbinədir. Sən ancaq səcdə et və Rəbbinə yaxınlaş. В священном Коране Аллаху табарака ва тааля сказал: «Шахру Рамадан аллази унзиля фихи аль-Куран». Месяц Рамадан – это тот месяц, в котором ниспослан священный Коран. В священном Коране четко и ясно сказано: «Кутиба алейкум сияму, кама кутиба аля ладзина мин кабликум, лааллакум таттакун». Это сура Бакара. И говорится, «Кутиба алейкум сиям, вам предписан пост. Вам, верующие, вам, те, кто ищет Бога, вам, те, кто старается увязать и земное, мирское счастье, и в то же время не потерять, то есть старается достичь мирского счастья и не потерять вечное, вам предписан пост». Подобно тому, как он был предписан тем, кто был до вас. Фаман шахида минкуму шахра фальясумху. И вот тот, кто застает этот месяц Рамадан, пусть он проводит месяц в посту. Это повеление Всевышнего Аллаха. İgirin birinci əsr. Bu gecə ayın hilalı göydə görünür. Deməli, İslam dünyasına mübarək Ramazan ayı gəlib, orucluq gəlib. Allahın Rəsulu deyirdi: Hilalı gördükdə oruc tutun. Hilalı görüncə də bayram eləyin. Peyğəmbərimizin Hilali görün, oruç tutun, hilali görün, bayram edin buyruğuna rağmen. Aslında orucun zamanının hesaplanması sadece çıplak gözle hilali görerek değil, hesapla da olabilir. Çünkü o gün insanların başka bir çaresi yoktu. Çıplak gözle hilali gözlüyorlar ama göremezlerse ne yapıyorlardı? Peygamberimiz göremeyince hesaba başvurun buyurmuştu. Ay ya 29 gündür ya 30 gündür buyurmuştu. Dolayısıyla hesaba başvurmak da peygamberimizin bir arzusu, bir emri. أشهد أن محمد رسول الله. Ramazan ayı Hicri qəməri təqvimi ilə 9-cu aydır. Allahın hikmətidir ki, o Hicri qəməri ilinin miladi təqvimi ilə üst-üstə düşməsini istəməyib. Bunun da başlıca hikməti odur ki, insanlar ilin bütün fəsillərində gün uzunu ac-susuz qalmaqla və digər nəfsani istəklərdən özünü saxlamaqla oruc tutsunlar. Bu yolla Ramazan həm qış, həm yaz, həm yay, həm də payız aylarına təsadüf eləyir.
Рамадан – это пост, который нужно и обязательно необходимо соблюдать. Этот пост имеет под собой очень мощную идеологию, мощнейшую идеологию. İslamda orucun fəlsəfəsi fiziki olaraq ac qalmaqda deyil, sus qalmaqda deyil. İslamda orucun fəlsəfəsi mənəviyyatın yüksəldilməsindədir. Yer üzündə yaşanan bütün proseslərə ayın bilavasitə müdaxiləsi və təsiri var. Quranın surələrindən biri qəmər, yəni ay adlanır. Və elə məhz bu surədə bildirilir ki, ay ahirətin də başlanğıcının bildiricisidir. Ayın parçalanması ahirətin yaxınlaşmasına işarədir. Deməli, nəinki həyat, gündəlik hadisələr, hətta insanların ruhi və psixi durumu, təbii və sosial proseslər, təbiətin və cəmiyyətin hadisələri və hətta ahirətin gerçəkləşməsi də ayla bağlıdır. Aydan alınan elektromaqnit dalğalarının təsiri ilə dənizlər qabarıb çəkilir, çaylar daşır, qadınlar xəstələnib sağalır, canlıların döl artırmaq coşkusu püskürüb sönür, insanlar əsəbləşib sakitləşir. Təsadüfi deyil ki, Muhammed Peyğəmbər ayın bədirləndiyi günlərdə, yəni ayın yerə təsir aktivliyinin intensivləşdiyi bir vaxtda, hər ay 3 gün oruç tutmağı insan üçün, insanın sağlamlığı, insan psixikasının tazlığı üçün faydalı bir iş hesab edilirdi. Это и некое испытание, ведь каждый человек для себя ощущает. Ощущает в первую очередь то, что он соблюдает пост ради Всевышнего Аллаха, и за это он получает отдельную награду. Ибо сам Всевышний Аллах сказал, что все вы то, что совершаете в этом мире, вы совершаете для вашего же блага, для вашего же спасения. А что касается поста, то пост вы совершаете ради меня, и я воздам вам за это, говорит нам Всевышний Аллах. Пост в исламе и в христианстве имеет определенные общие черты, и их роднит его духовная составляющая, поскольку внешняя сторона поста в исламе и в христианстве различается. В течение Великого Поста мы не едим ни мяса, ни молочной пищи, ни рыбы. В остальные посты, в некоторые из остальных постов, позволяется рыба, позволяется постное масло, в то время как в некоторые периоды Великого Поста даже постное масло есть нельзя. Ну а вот меру послаблений и меру строгости поста определяет священник, к которому человек может обратиться. Из Евангелия мы знаем, что Христос постился 40 дней в пустыне, не вкушая практически ничего. И на 40-й день как раз у него, с ним произошла встреча с сатаной, который начал его искушать. И он преодолел эти искушения. Одним из искушений, которое предлагал ему дьявол, было как раз предложение обратить окружающие его камни в хлеб для того, чтобы насытить, именно напитать свое человеческое естество. И здесь Христос сказал, что не хлебом единым жизнь человек, но всяким глаголом, исходящим из уст Божьих. И действительно, люди, проходящие поприще поста, соблюдающие церковную традицию, соблюдающие церковные предписания, они получают эту помощь от Бога. Иисус как раз, он как раз соблюдал мусульманский пост, он ничего не ел. Вот имеется огромное многочисленное свидетельство этому. Мусульманский пост начинается с рассвета и продолжается до заката солнца. В течение этого промежутка времени мусульмане воздерживаются от еды, питья и близости со своими женами, в то время как в христианстве подобных предписаний нет. В христианстве постящийся воздерживается от определенных видов еды. Но если сравнивать, допустим, христианский пост, который, кстати говоря, более мягкий, чем исламский, и отношение к этому посту верующих, то, конечно, в этом отношении мусульмане заслуживают большего уважения. В православной церкви существует древняя традиция соблюдения постных дней. Существует четыре больших поста,
длительных, продолжительных, а также существуют посты в среду и пятницу, которые предписаны для соблюдения верующим каждую неделю. Самым древним, установленным еще самим Спасителем, является Великий пост, который предшествует самому значительному празднику православной церкви – Христову воскресенью или Пасхе. Он продолжается на протяжении 40 дней, и его начало зависит от дня празднования Пасхи. Это так называемый подвижной пост. Также еще существует рождественский пост, который совершается перед праздником Рождества Христова и который также продолжается 40 дней. И также два менее продолжительных поста – Петров пост. Его продолжительность зависит от также празднования Пасхи, ибо он совершается через неделю после празднования Дня Святой Троицы, на 50-й день после воскресения, праздника Воскресения Христова. И продолжается он до дня празднования святых апостолов Петра и Павла. И в августе совершается двухнедельный пост в честь Пресвятой Богородицы, так называемый Успенский пост перед праздником Успения Пресвятой Богородицы. Посты среди недели, в среду и пятницу, совершаются воспоминания в среду предательства Христа Иудой, а в пятницу воспоминания его распятия на кресте. В еврейской религии, в иудаизме, есть всего 6 общественных постов. Это означает, что, в принципе, каждый человек может установить для себя персональный пост, или община может установить для себя пост по каким-то своим нуждам. Но вот так обязательных для всех постов, для всех евреев, есть всего 6 постов, это 6 дней в году. Первый пост – это пост Гедалии, так он называется. Есть пост, который называется Йом-Кипур, судный день. Есть пост, который отмечается 10 числа месяца Тевет, это по еврейскому календарю. Есть пост Эстер, так он называется, это пост перед праздником Пурим, в память о событиях в Персии где-то 4 век до новой эры, когда евреев хотели уничтожить, евреи спаслись, вот отмечается это постом и праздником. Есть пост 17-го Тамуза и пост 9-го Ава, это тоже даты календарные еврейского года, это посты в память о разрушении Иерусалимского храма. 9-е Ава и Йом-Кипур – это посты суточные. Они начинаются с вечера. У нас сутки, считается, начинаются с вечера, что в Библии написано, когда Бог творил мир, и был вечер, и было утро, значит, сначала вечер идет, а потом утро идет. Вот так вот, два поста, Йом-Кипур и 9-е Ава – это суточные посты. Все остальные посты – это посты светлого времени суток, от рассвета до выхода звезд. 4 başlangıç ünsürden su, ot, hava, torpaqdan kenarda insan yoxdur. Və insan bu ünsürlərlə daim əlaqədədir. Ölümünə qədər də, ölümündən sonra da. Bu baxımdan Ramazan ayı insanları vahid bir harmoniya dalğasına köklənməyə çağırır. Ərəbcə Ramazan kəlməsi qızmar daş mənasında anlaşılan ramid sözündən törəmişdi. Ramazan ayı öz başlanğıcında çox qızmar və hərarətli zamana tuş gəldiyi üçün ona bu ad verilmişdi. Qızmar daş ətrafında olanları yandırıb kül etdiyi kimi, Ramazan da bəndələrin günahlarını yandırıb məhv edər. Bir çox insanlar sual verirlər ki, niyə Rəbbimiz orucu müsəlmanlara fərz buyurub və onu İslamın rükünlərindən biri eləyib? Əvvəla onu qeyd eləyək ki, orucun çoxlu hikmətləri var. Oruc tutan şəxs nəfsani istəklərini, arzularını, tələblərini cilovlaya bilir. Yəni, insanın iradəsi möhkəmlənir. İradəsi güclü olan müsəlmansa, sözün əsl mənasında böyük, güclü insana çevrilir. Orucun birinci hədəfi insanı bu cür tərbiyələndirməkdir. Yəni, oruc insanı əzmkar, iradəli, güclü bir şəxs kimi tərbiyə eləyir və insan öz nəfsani istəklərinə nəzarət eləyə bilir. Bu istəklər ona qalib gələ bilmir.
Çox təəssüf ki, indiyədək bir çox müsəlman oruc dedikdə ac və susuz qalmaq başa düşür. Halbuki bizim Peyğəmbərimiz hədisində bu cür deyib. O kəslər ki, ac və susuz qalar, amma söyüş söyər, günah edər, onların ac və susuz qalmağına Allahın ehtiyacı yoxdur. Поэтому каждый мусульманин с трепетом относится к посту. Он сторонится не только питья и пищи, но он сторонится в этот период стараться отойти от всех пагубных и греховных дел. Он старается максимально приблизиться ко Всевышнему, совершая благие деяния. Bu ayın əvvəli mərhəmətdir. Ortası bağışlanma. Sonu xilas. Ramazan ayı gələndə cənnətin darvazaları açılar. Cəhənnəmin darvazaları isə əksinə qıfıllanar. Şeytanlar qandallanar. Cənnətin qapıları ona görə açılar ki, insanlar Ramazan ayında daha çox xeyir əməllər içində olarlar. Cəhənnəmin qapısı ona görə bağlanır ki, Ramazanda iman gətirənlər az günah işlədər. Kibirdən, böhtandan, şərdən, qeybətdən uzaq olarlar. Человек, безусловно, соприкасается с разными сторонами бытия, и поэтому, общаясь с людьми разных религиозных традиций, общаясь с атеистами, общаясь с агностиками, мусульманин так или иначе теряет в чем-то силу и ясность своего имана. И поэтому самое главное – достоинство поста заключается в том, чтобы вернуть мусульманину его первоначальную фитру, вернуть то первозданное состояние, которое ему дано Аллахом Всевышним. Аллах bütün bu nimetleri insan için yaradıb. Bizim yeyib doymağımız için, doyub şükr eləməyimiz için yaradıb. Və deyib ki, yeyin, için israf etməyin. Ramazanda niyyət axşamından sonra ilk oruc gününə başlayarkən, müsəlman mütləq təyin olunmuş zamanda səhər yeməyi üçün oyanmalıdır. Bəqərə surəsinin 187-ci ayəsi bizi bu haqda belə məlumatlandırır. Sübh açılınca, ağ sap, qara sapdan fərqlənincəyə qədər yeyib için. Sonra, gecəyə kimi oruç tutun. Bu yeməyə İslam dünyasında sahur, Azərbaycanda el arasında isə o başlanlıq deyilir. Sahur orucun energetik nüvəsidir. Orucun hər günündə sahura qalxmaq mütləqdir. Bir xurma və ya bir qurtum su da olsa belə, orqanizmin bu vaxt qəbul etməsi vacib sayılır. Allahın Rəsulu deyirdi, Ümmətim sübh tezdən oyandıqca bərəkət içərisində olacaqdır. Sübh namazı dünyadan və onun üzərində olan hər şeydən daha xeyirlidir. Elmə məlumdur ki, sübh çağı qandakı kortizonun miqdarı artır. Kortizon isə bədəni lazımi enerji ilə təmin edən mühüm, hətta möcüzəvi bir hormondur. Sübh çağında havada azon qatının miqdarı maksimum həddə çatır. Azon, insanın sinir sisteminə son dərəcə yaxşı təsir göstərməklə yanaşı, onun fiziki potensialını yüksəldir, əqli fəaliyyətini gücləndirir. Digər tərəfdən, günəş doğduğu zaman, ultrabənövşəyi şüaların intensivliyi dərdə D vitamini əmələ gətirir və nəhayət, tez oyanmaq, ürək-damar xəstəliklərinin profilaktikasında əvəz edilməz bir prosedurdur.
Oruç hakikat biraz müşkil bir iştir. Zor bir ibadettir. Ve bedenen ve kalben ve ruhen yapılan bir ibadettir. Zor olduğuna göre bir hikmeti olması lazım gelir. Zor bir ibadeti Allah-u Teala neden insanlara emreder? Nedir hikmeti? Orucun hikmetleri pek çok. Yani ben şöyle bir hekim olarak sırf insan sağlığı açısından baktığımda en azından 15 çeşit hikmet gördüm diyebilirim, bunu söyleyebilirim. Mesela en başta nefsimizi kontrol eder. Allah Resulü buyurmuşlardı ki kapların en şerlisi midedir. Diyor ki Allah Resulü, bir insan üç sebeple yemek yer. Bir, ayakta durabilmek için. İşini görecek kadar. İki, ikram yapılmıştır veyahut da hastadır. Onun yemesi gerekir. Üçüncüsü, karnını doyurmak için. Derim ki karnını doyurmak isteyenler midelerinin üçte birini yemeye, üçte birini içeceğe, üçte birini havaya ayırsınlar. Şeker hastalarına hekimler perhiz verirler. Bence oruç en güzel perhizdir şeker hastaları için. Aynı zamanda birçok insanın kanında tuz da fazladır. Oruç tuzu da diğer böyle fazlalık elementleri düşürür ve kan kimyasını dengeye sokar. İnsan vücudundaki organların da istirahat eləmək, canlanmaq, təmizlənmək üçün müəyyən bir zamana ehtiyacı var. Bu da Ramazan ayında mümkündür. Bu səbəbdən uca Rəbbimiz Ramazanı bizlərə vacib eləyib. İnsanoğlu hep yemək istər. Çox yemək istər. Canı hər şey çəkər. Kolay kolay da doymaq bilməz insan. Bu çağlarda görüldü ki, obezite denilen bir hastalık meydana gelir. Bugün mesela Amerikan toplumunun %40'ı obezdir. Aldığınız gıda aslında insana bir öğün yese 24 saat yeter. Ama bir de sahur koymuş Allah, iki defa yiyebilirsiniz diyor. Bu iki defa yediğimiz takdirde en ideal vücut sağlığı günde iki defa yeme ile temin edilebilir. Ну, во-первых, Рамадан ни в коем случае нельзя рассматривать только с медицинской точки зрения. Вот некоторые ждут Рамадан для того, чтобы похудеть, некоторые говорят, что вот тот и тот, очищение организма. Но это все вторично. Но Всевышний дает нам этот месяц не только для телесного очищения месяцем, а самое главное – для духовного очищения. Oruç insanı hem kendisiyle, hem ailesiyle, hem de toplum, millet ile barışık kılar. Daha hoşgörülü olur, daha sabırlı olur, daha anlayışlı olur, daha mülayim olur, adeta melekleşir. İbn Haldun diyor ki insanoğlu aslında bir eliyle meleklerin elinden tutmaktadır, bir eliyle de hayvanların tarafına yaklaşmaktadır. Yaptığı ameller, Allah'ın emirlerine uygun hareket etmesi onu hayvanlıktan uzaklaştıracak, melekliğe yakınlaştıracaktır. Hatta melekliğin de ötesine geçecektir. Dünyada mevcut olan ne varsa gece gündüz Allah'a şükür etmektedir. Ramazan bu şükürlerin açık aşkar tezahürü ayıydı. Kıyamet günü hılas olmaktan ötürü insana verilen fırsattı. Oruç sizi cehennem kapılarından uzaklaştırıp cennete yakınlaştırır. Ey iman getirenler! Bu fırsatı elden bırakmayın. Eğer Allah Teala yer ve göylere danışmak izni verseydi, onlar Ramazan ayında oruç tutanları cennetle müjdeleyerdiler. Şehr Ramazan huve şehr el-ata. Ramazan ayı vermək, bağışlamaq, bölüşmək ayıdır. İnsan nəfsi yaradılışdan mal-mülk sevgisinə, sərvət yığmağa meyillidir.
Hədislərin birində buyurulur ki, Allah Rəsulu insanların ən səxavətlisi idi və Ramazan gəldikdə daha da səxavətli olurdu. Peyğəmbərimiz Ramazanda əsən küləklərdən daha səxavətli olurdu. Hər il bütün Avropa yalnız dondurmaya 5 milyard avro xərcləyir. Bu pulla Afrikanı bir il aclıqdan xilas eləmək mümkündür. Sivilizasiyanın belə yüksək olduğu bir dövrdə hələ də aclıqdan əziyyət çəkən xalqlar var. Məhz Ramazanda insan kasıbların, yoxsulların əsl halını bilir. Onların həyatını yaşayır. Bir tikə çörəyə möhtac olan insanlara əl tutur. Öz yeməyi və varı ilə kimsəsizlərə, bivarislərə, yetim uşaqlara yardımcı olur. Əməllərini, fikirlərini, sevgisini Allahına və Allahın bəndələrinə yönəldir. Bu, müsəlmanın İslam qanunları ilə müəyyənləşdirilmiş Ramazan əxlaqıdır. У мусульманского поста есть и другая составляющая – социальная. Она связана с тем, что помогает богатым мусульманам, мусульманам, которые не испытывают материальных затруднений, задуматься над положением их верующих братьев и сестер, которые не имеют достаточно заработка, задуматься над положением тех, кто испытывает материальную нужду, и забота о ком является обязанностью их богатых братьев. Yəni, oruc zahiri baxışda fərdi ibadət kimi görünsə də, diqqətlə araşdırdıqda orucun ictimai mahiyyəti də üzə çıxır. Yəni, oruc insanlar arasında həm dərddiyi, bir-birinin dərdinə biganə olmamağı aşılayır oruc tutanlara. Hədis-i şərifdə də buyurulur ki, oruc ona görə vacib edildi ki, imkanlı insanlar yoxsulların halından xəbərdar olsunlar. Yəni, ümumiyyətlə, insanlar aclıq hissi keçirdiyi zaman, İnsanların qəlbi incəlir, qəlbi yumşalır və insanlarda mərhəmət hissi oyanır. Yəni, eyni taleyi bir ay ərzində müxtəlif təbəqələrə mənsub olan insanlar eyni taleyi yaşayırlar və eyni taleyi yaşamaq da insanları bir-birinə yaxınlaşdırır. Peyğəmbərimizin buyurduğu hədisdə xalq bir insan bədəninə bənzədilir və insanın bir bədən üzvü ağrıdıqda, bütövlükdə bədən əziyyət çəkdiyi kimi, xalqın da hər hansı bir nümayəndəsi, hər hansı bir insan əziyyət çəkdiyi də bütün bütövlükdə İslam ümməti əziyyət çəkməlidir. Ülkemizde bu sene hakikaten geçen senelerden beri gelen bir adet bu. Bir iftar çadırı güzelliği başladı. Mesela bizim Çengelköy muhtarı 500 kişilik bir çadır kiralamış. Her akşam orada bir Çengelköy'ün ileri gelen, böyle hayır yapmak isteyen şahsı iftar veriyor. Bu sene Allah bana da nasip etti. 500 kişi annemin ve babamın ruhuna dua etmeleri için bir iftar verdim. Böylece semtimin insanlarıyla kucaklaşmak imkanını buldum. Allahu Ekber, Allahu Ekber. أشهد أن لا إله إلا الله.
oruçlu iki defa sevinir. Bir, orucunu açtığı zaman iftar sofrasında. İki, yarın mahşerde benim huzuruma geldiği zaman. Çünkü orucun mükafatı benim indimdedir, buyuruyor Cenab-ı Hak bir hadisi kutsiyle. В разных уголках мира проводятся еще и вечера в шатрах Рамадана. И мы в Москве также устанавливаем Рамадан чатары, шатер Рамадана, куда мы приглашаем всех наших единоверцев. Мы, не разделяя наших мусульман по национальному признаку, устраиваем в наших шатрах вечера культуры разных мусульманских народов. Hurma, İslam tarihinin, Ramazan tarihinin ayrılmaz bir hissesi, bir nimeti, Müslümanın hayatının mübarek bir etiketidir. Elə buna görədir ki, Kur'an'da hurma ağacının adı hatırlanıb, ona and içilir. Allah'ın Hazreti Meryem'in doğuşunu asanlaştırmak için təqdim etdiyi nimetlerden biri olan hurmanın, xüsusilə hamilelik ve doğuş zamanı, kadınlar için əhəmiyyəti ve faydaları bugün elmi olarak bilinməkdədir. Xurma tərkibində 60-65% şəkər olan meyvələrdəndir. Müasir alimlər xurmanı nəfəs yolları xəstəliklərinin müalicəsində istifadə etməyi lazım bilirlər. Ürək damar xəstəliklərinin müalicəsində və əsəblərin sakitləşdirilməsində də xurma çox faydalıdır. Oruç tutan müsəlmanlar adətən öz iftarlarını xurma ilə açırlar. Belə ki, bir neçə dənə xurmanın yeyilməsi ilə aclıq hissi demək olar ki, yoxa çıxır. Xurmada insan bədəninin sağlam və gümrah qalabilməsi üçün həyatı əhəmiyyət daşıyan ondan çox element vardır. Elm adamları insanın yalnız xurma və su ilə illərcə yaşaya biləcəyini söyləyirlər. İftar vaxtı biz suya dua oxuyub, xoş sözlər dedikdə, ona yaxşı niyyətimizi söylədikdə, müsbət enerji ilə yüklənir, bir növ dirilir. Su içilən zaman bu pozitiv enerjini, informasiyanı özü ilə bərabər daşıyır. İnsanın daxilini həm fiziki, həm də mənəvi cəhətdən saflaşdırır. Elə bu səbəbdən də Ramazan insanları dünyavi harmoniya içində yaşamağa çağırır. Ramazan ayı həm də ibadət ayıdır. Bu ayda müsəlmanlar ilin digər vaxtlarında qılınmayan və sünnət ibadətlərindən sayılan təravih namazını qılırlar. Təravih namazını qılan şəxs digər fərz və sünnə ibadətlərini də yerinə yetirməlidir. Bu da müsəlmanların bütün fərz və nafilə ibadətlərini vaxtında yerinə yetirmələri üçün bir növ hazırlıq mərhələsidir. İslam aləmində müsəlmanın gündə 5 dəfə namaz qılması vacibdir. Namaz, zikr, dua insanın Allahla canlı ünsiyyətidir. İbadət forması kimi kosmosa birbaşa çıxışıdır. Ramazanda enerji konsentrasiyası gücləndirilir. Duaların, zikirlərin, namazların mütəmadiliyi üçün şərait yaradılır. Muhammed Peygamber Ramazan gecələrində əlavə namazlar qılmağı möminlərə tövsiyə edərdi.
первые 10 дней Рамазана – это милость Аллаха, вторые 10 дней – это прощение Аллаха, то третьи 10 дней, третья часть священного месяца Рамадан – это «этхан минан ниран», то есть освобождение человека от огненного мучения, от огненной гиены. Инсан халабалыкларда яшиор, бир джемиетте яшиор. Cemiyette yaşarken insan kendi içini unutuyor. Oysa içini aydınlatamayan dışını aydınlatamaz. İçinden aydınlanmayan dışından ışıyamaz. İnsan bazen her yere gidiyor da kendine gelmiyor. İşte itikaf kendini hatırlamaktır. İtikaf içe doğru yapılan yolculuktur, seferdir. İnsanın kalbi de rektefiye ister, revizyon ister. Çünkü çalışan kalp paslanır. Çalışan kalp bakım ister. Çalışan kalp servis ister. Tabiri caizse itikaf, kadrin kadrini bilmek, Kadir gecesinin kadrini bilmektir. Efendimiz aleyhissalatü vesselam son 10 günde arayın diyerek aslında itikafı Kadir gecesi arayışına dönüştürmüştür. بسم الله الرحمن الرحيم إنا أنزلناه في ليلة القدر وما ليلة القدر خير من ألف شهر تنزل الملائكة والروح فيها بإذن ربهم سلام هي حتى مطلع الفجر. Нету слов, которые могут выразить вот те чувства, которые у человека возникают во время этой ночи при чтении молитвы, когда вы в Мекке, когда вы в мекканской мечети, когда вот читают Коран, вот эту молитву, и когда сам чтец рыдает уже в микрофон к концу молитвы, действительно, это передать нельзя. Вы понимаете, после этого у тебя жизнь переворачивается на 180 градусов, ты начинаешь мыслить совершенно по-другому. Ты мыслишь другими категориями, гораздо более высокими, гораздо более... вы знаете, все остальное кажется такой мелочью, такой незначительной частью вашего бытия, потому что это становится во главу всего. Вот эта ночь с этой молитвой, она после этого управляет уже вашей жизнедеятельностью. Это очень важно понять. Именно в Лейлятуль-Кадр, кадрки часа, были ниспосланы первые аяты священного Корана, где Всевышний Аллах нас призывает «Икра бисми раббика аллази халяк» – «Читай с именем твоего Создателя Всевышнего Аллаха». Коран – доум гечеси. Доум гечеси. Коран би гече доумуш. Пеки Кадир гечесинин дэри не? Иште Кадир суресинде ону гёрюёруз. «Инна энзэлнаху фи лейлетил кадр». Biz onu Kadir gecesi indirdik. وَمَا اَدْرَاكَ مَا لَيْلَةُ الْقَدْرِ Sen nereden bileceksin o gecenin kadrini, kıymetini, değerini? وَمَا اَدْرَاكَ مَا لَيْلَةُ الْقَدْرِ لَيْلَةُ الْقَدْرِ خَيْرٌ مِنْ أَلْفِ شَهْرِ O gece, Kadir gecesi 1000 aydan daha hayırlıdır. 1000 ay 83 yıl 4 ay eder. Yani demektir ki bu bir ömürden daha hayırlıdır. Tenezzelul melaikatu ruhu fiha bi'izni rabbihim min kulli amr. В эту ночь опускаются ангелы. Нам словами сложно это понять. Мы люди, нам нужно место,
где сесть, где стоять, где прилечь, отдохнуть. Ангелы. «Ля ясуна Аллаха ма амарахум ва яфхалун ма юмарун» в Коране говорится. Они во всем покорны Всевышнему и выполняют все четко по божественным указаниям. И вот в этом аяте, в этой же суре, «Таназилу маляйка» – ангелы спускаются в эту ночь. «Варух» – «рух» – ангел Джибриль. Ангел Джибриль, через которого передавались столь святейшие вещи, как священные писания в истории человечества, тому же самому Моисею. Если из того, что мы можем увидеть наиболее приближенно с точки зрения исторической, да, Моисей, Иисус, Мухаммад, Джибриль, он являлся тем, через кого передавались строка за строкой священные тексты. И вот здесь представьте себе, на нашу грешную землю в том числе спускается и этот ангел. «Фиха биидни роббихи мин кулли амр» — как раз вот здесь вот, вот в этой ночи, по велению их Господа, «мин кулли амр» — во всем происходит расстановка дел обстоятельств. И в то же время иногда читают так: «фикулли а мин кулли амрин салям», продолжая следующий аят, то есть во всем, во всех ситуациях, обстоятельствах будет мир, салям, спокойствие. И «хатта матля аль-фаджр». И эта ночь, она продолжается до появления рассвета. Обычно эта ночь очень ясная, яркая, безоблачная. Погода усредненная для данных климатических условий и данного времени года. На утро солнце восходит не ослепительным, а таким мягким, с мягким очень цветом. Лучи практически не видно. Видно мягко поднимающееся и озаряющее весь небосвод, все небо, солнце. Причем свечение его, светится оно мягко. Рамазан айы 12 ай içinde en demokratik aydı. Bu ay herkese öz mümkünatına göre oruç tutmağa imkan verilir. Cemiyette müəyyən qism adamlar, uşaqlar, hamilə qadınlar, körpəsini əmizdirən analar, xəstələr, halsız, zəif qocalar, səfərdə olanlar oruç tutmaqdan azaddılar. Ещё я помню тогда же, это уже было на Советском канале, был такой эпизод, тоже связанный с постом, когда вышел приказ министра обороны о том, что выполнение поста в авиации не обязательно, и даже не просто не обязательно, а запрещено. И все равно вот те летчики, которые не ели, которые все-таки пост сам соблюдали, они продолжали летать. Был ли это фанатизм? Да нет, это была действительно вера. Hadi bakalım. Evet. Cümleden afiyet olsun. Valla evden ayrı, çocuktan, hanımdan ayrı burada sahur yapmak zor ama sonuçta arkadaşlarımızla beraberiz. Her gün aynı kaderi paylaşıyoruz. Böyle nasip olursa Ramazan'ı geçirmeye çalışacağız. Şükürler olsun, verdiğin nimetlere hamdolsun ya Rabbi. Amin. Аллах Субхану Тааля в Коране говорит: «Ма анзальна илейка аль-Кур'ана литашка» – «Мы не спаслали тебе Коран не для того, чтобы ты был несчастен». И поэтому ни одна из заповедей Всевышнего в Коране, она не является слишком обременительной для человека. На человека возложены только те предписания, которые он в состоянии осилить. Ислам алимлеры ве онларын, о джумледен де имам Газали, oruç tutanları üç sinife bölmüştür. O bildirirdi ki, bir kısım insanlar yalnız mədələriyle oruç tutarlar. Sadece susuz ve aç kalarlar. Bu, adi insanların orucudur. Elə insanlar da vardır ki, onlar təkcə ac ve susuz kalmakla kifayetlenmezler. Hem de əzalarıyla, gözleriyle oruç tutarlar. Yani harama bakmazlar. Dilleriyle oruç tutarlar. Hərzə hədiyan danışmaz, söyüş sövməzlər. Əlləri ilə oruç tutar, ayaqları ilə oruç tutar. Yəni, əlləri ilə, nə də ayaqları ilə haram etməz, haram yerlərə getməzlər. Qulaqları ilə oruç tutar, başqalarının qibətini dinləməzlər.
Allaha xoş getməyən səslərə qulaq verməzlər. Bunlar seçilmiş insanların orucudur. Bir də üçüncü bir oruc növü vardır ki, bu qəlbin orucudur. Mərhum Qəzali qəlb orucunu tutanların arasında Peyğəmbəri və Allah dostlarının adlarını çəkir və bildirir ki, ən çətin də məhz qəlb orucudur. Ramazan sosial, kütləvi, hətta ictimai-siyasi hadisədir. Ramazan hər qatında bir məna gizlənən hadisədir. Ramazan təkcə bədən üçün, ruh üçün deyil, əxlaq və mənəviyyət üçün, lokal vəziyyətdə götürülmüş ailə üçün, cəmiyyət üçün müharicədir. Ramazan onları Ramazan qanunları ilə yaşamağa vadar edir. Bir ay müddətində öz ali əxlaq prinsipləri, ali dəyərləri içində yaşanır. Orucluq cəmiyyətdə mərhəmətin, sosial yardımın, əxlaqın, nəcibliyin, tolerantlığın artdığı bir dövrdür. Təbii ki, belə bir qarşılıqlı hörmət və yardım vəziyyəti cəmiyyətə əminamanlıq, barış gətirir. Cəmiyyətin bir növ aktiv müalicəsinə, sağalmasına səbəb olur, hissiyata nəzarət edir. Ramazan hər barədə məktəbdir. Bu Ayşənin həm müalicəsində olsun, həm də Aminin məktəb ehtiyacları, birinci sinifə gedəcək. Ona lazımdırsa, onu biz ödəməyə hazırıq. Siz o uşağı gözəl bir insan, gözəl bir vətəndaş, cəmiyyətə xeyirli olan bir insan kimi yetişdirə bilərsiniz. Bizim də borcumuza nə düşürsə, biz onu sizə qaytarmağa hazırıq inşallah. Siz tək deyiniz, biz bir yerdəyik. Lədəlik, əqul ənə Bu ayı Rəbbimiz Allah Taala təlim, maarifləndirmə, mənəvi və fiziki sağlamlıq mərhələsi eləmişdir. Və müsəlman fərd bu mərhələdən hər il keçməklə imanını, elmini, sağlığını, Allaha olan yaxınlığını və təqvasını artırmış olur. Qur'an-ı Kərimdə biz təqvalı olaq deyə oruç tutmaq bizlərə əmr olunmuşdur. Bəs təqva nədir? Təqva yüksək əxlaqla, yüksək imanla Allaha üst tutmaqdır. Bax, təqva budur. Odur ki, İslam dinində orucun əsas fəlsəfəsi insan mənəviyyatının yüksəldilməsinə əsaslanır. Каждый человек будет стремиться, чтобы были прощены его грехи. Поэтому он будет стараться делать только добро, только благостное и воспитывать в душе богобоязненность. Аллаху акбар, Аллаху акбар. Рамазан нәһәң бер далга кими İldə bir dəfə gəlib bizi saflaşdırır, mənəviyyatımızı təmizləyir, bizi Quranın hikmətlərinə vaqif edir, Allahımıza yaxınlaşdırır, bizə ucalığın nə olduğunu göstərir. Ramazan gözəllik dalğasıdır. Onun gözəlliyi sahurun bir udum havası, iftarın bir qurtum suyunda, müsəlmanın təqvasında, müsəlmanın ibadəti, duaları və əxlaqındadır. Ramazan sənin dalğandır. Əgər ona köklənsən, biraz daha kamilləşib kainatı, kosmosu öz içində duya bilərsən. Vəhdət əl-vücudun nə olduğunu görərsən, anlayarsan. Ramazan xeyrxahlıq, alicənablıq, saflıq, paklıq, mənəvi hünər dalğasıdır. Çalış, bu dalğa sənin yanından ötüb keçməsin. Bu fürsəti əldən vermək olmaz. Oruç tutan şəxs iki dəfə sevinəcək. Bir, iftar açanda, bir də Allahın huzurunda.